Gvatemala'da 2015-ci ildə rejimin rüşvət faktları üzə çıxır. Avtoritar bir rejim rüşvət faktları üzə çıxır. Gvatemala insanları görün nəyə əl atırlar. Polisi görün necə iflic vəziyyətinə salırlar. Gvatemala insanları götürürlər. Evlərdən yumurtaları götürürlər. Yumurta karupkalarını götürürlər. Gəlirlər bu hakim partiyanın qərargahına. Qoyurlar qapının ağzında. Diqqətlə qulaq asın. Yumurtaları götürürlər, qoyurlar qapının ağzında. Deyirlər ki, əgər rüşvətxor məmurları siyasi sistemdən uzaqlaşdırmağa yumurtanız çatmırsa, xalqın yumurtalarını borc götürə bilərsiniz. Polisi gülünc vəziyyətinə salır. Hakimiyyəti məsxərəyə qoyurlar. Ondan qısa bir müddət sonra 10 minlərlə, 100 minlərlə insan Qvatemala'da mərkəzə yığışdı, hakimiyyət getdi. Bir aksiya ilə polis iflic vəziyyətinə düşdü. Polis iflic vəziyyətinə düşəndən sonra polis gülüş obyektinə çevrilir. Onun bütün xofu itir. Polislər özü öz o durumuna nifrət edirlər. Biz bunu bacararıq. Sən bunu bacararsan, sən bunu edəcəksən, mən deyil. Mən kameranı söndürəcəm. Yenə də gedib istirahətimlə məşğul olacağım. Sən bunu edəcəksən. Sən yatmamalısan. Sənə yatmaq qadağandır.